Əlilliyi olan şəxslərin cəmiyyətdə daha rahat adaptasiya olunması və iş qabiliyyətli vətəndaş kimi fəaliyyət göstərməsi üçün daha bir addım atılıb. Bu məqsədinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və BP British Consul əlilliyi olan şəxslərin məşğulluq qabiliyyətlərinin artırılması proqramı çərçivəsində tədbir keçirilib. Əlilliyi olan şəxslər iş dünyasında adlı toplantıda Nazirliyin işə götürənlərin, o cümlədən biznes strukturlarının, digər maraqlı tərəflərin nümayəndələri və əlilliyi olan şəxslər iştirak edib. Britaniyanın Azərbaycandakı səfiri James Sharp, BP British Consulun sosial əhəmiyyət kəsb edən layihələrindən bəhs edib, o cümlədən əlilliyi olan şəxslərin məşğulluq qabiliyyətlərinin artırılması proqramının önəmini diqqətə çatdırıb. Əvvəl onu qeyd edim ki, bugünkü tədbir əlilliyi olan şəxslərin məşğulluğu üçün onlara yeni imkanlar açır. Biz özəl və dövlət sektorundan olan nümayəndələrlə əlilliyi olan şəxslər arasında əlaqə yaradırıq. Bununla da əlilliyi olan şəxslərin bacarıqlarını müxtəlif işə götürənlər tərəfindən istifadə olunmasını təşviq edirik. Daha geniş baxsaq, bu kimi tədbirlər əlilliyi olan şəxslərə cəmiyyətdəki münasibəti dəyişir. Azərbaycanda bu istiqamətdə müsbət irəliləyişlər var.